Heç bir əxlaqi çərçivəyə sığmayan bu görüntülər təəssüf ki, yaxın tariximizin reallığıdır. İşğal dövründə digər ərazilərdə olduğu kimi Zəngilanda da bəzi məscidlər tövlə kimi istifadə olunub, dinə həqarətlər edilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Paşa Holding Məhdud Məsuliyyətli Cəmiyyətin dəstəyi ilə Heydər Əliyev Fondu tərəfindən inşa olunan Zəngilan məscidinin tikinti işləri ilə tanış oldular. Prezidentin köməkçisi Anar Ələkbərov görülən işlər haqqında məlumat verdi. Rayonun işğaldan azad edilməsi nəticəsində buradakı tarixi memarlıq abidələri də erməni əsarətindən qurtuldu. 30 ilə yaxın işğal dövründə dağıdılan, təhqir olunan dini abidələr, məscidlərin yenidən həyata qaytarılması prosesində Heydər Əliyev Fondu müstəsna xidmət göstərir. Qarabağdakı dini abidələrin, məscidlərin restorasiyası işləri davam etdirilir. Zəngilan İşğal və Zəfər Muzeyləri kompleksi layihəsinin əsas məqsədi müharibənin ətraf mühitə dağıdıcı təsirləri barədə məlumatlılığı artırmaqdır. Muzey kompleksi İşğal Muzeyi, Zəfər Muzeyi və dağıntılardan ibarət memorial parkdan ibarət olacaq. Zəngilan İşğal Muzeyi düşmən işğalı zamanı şəhərin və bölgənin məruz qaldığı vandallığın əyani olaraq nümayiş etdirilməsi məqsədini daşıyır. Zəfər Muzeyi Azərbaycan xalqının 44 günlük vətən müharibəsi zamanı nümayiş etdirdiyi əzimkarlıq, rəşadət və peşəkarlığı əbədələşdirən kompleks, həmçinin qazanılmış qələbəni müasir təqdimat metodları ilə insanlara çatdıran məkan olacaq. Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsini əbədələşdirmək məqsədi ilə Zəfər Muzeyi binasının yanında qəhrəmanlarımızın adlarının qeyd olunduğu beton hasar formasında memorial lövhə qurulacaq. Zəngilan şəhəri beynəlxalq əhəmiyyətli Zəngəzur nəqliyyat dəhlizi ilə sıx əlaqələri olan strateji əhəmiyyətli yaşayış məntəqəsi kimi inkişaf etdiriləcək. Baş planda Zəngilan şəhəri beynəlxalq nəqliyyat dəhlizi ilə əlaqəsi olan logistika, turizm və ticarət mərkəzi, bərpa olunan enerji məkanı kimi nəzərdə tutulur. Hello. Welcome. Thank you very much. Nice to meet you. Nice to meet you. Bilirsiniz ki, çoxlu ideyalar, təkliflər olub. Lakin yekdil qərarla sizin konsepsiya ən yaxşı kimi qəbul olundu. Mən belə hesab edirəm, çünki o təbiətə yaxşı inteqrasiya edilib. Və xüsusilə burada, Zəngilanda, biz şəhəri təbiətə inteqrasiya etməliyik və onu park şəhərinə çevirməliyik. Və küçə boyu gəzərkən insanlar sanki özlərini parkda hesab etsinlər. Bəli, parkda, təbiətdə və yaşayış binalarının konsepsiyası da çox yüksək mərtəbəli olmayan, şəffaf, çox gözəl, şəffaf, yaşıl. Əvvəla, mən təşəkkürümüzü bildirməliyəm. Və biz çox şadıq ki, bu Azərbaycanın çox gözəl guşəsidir. Ən yaxşılarından biridir. Biz bura öz töhfəmizi verdiyimizə görə fərəhlənirik. Hesab edirəm ki, eyni konsepsiya ölkəmizin qalan əraziləri üçün bir örnək olmalıdır.
Baş planın konseptual əsasını rahat yaşayış, yaşıl və təmiz, progresiv innovasiyalar kimi şəhər yanaşmaları təşkil edir. Hazırlanması zamanı onun özünə məxsus simasının formalaşdırılması üçün ərazinin mövcud memarlıq ənənələri araşdırılıb, tarixi mühitin qorunması şərti ilə tətbiq oluna biləcək müasir yanaşmalar müəyyən edilib. Şəhər üzrə tikinti sıxlığı mərkəzdən kənarlara doğru azalacaq. Orta mərtəbəli çox mənzilli yaşayış binaları və ictimai tikililər mərkəzi hissədə, daha kənarlara doğru isə az mərtəbəli binalar və həyat yanı sahələrə malik fərdi evlər yerləşdiriləcək. Şəhərin planlaşdırılmasında tətbiq edilmiş 15 dəqiqəlik şəhər yanaşması isə kompakt mərkəz və alt mərkəzlərin yaradılmasını, gündəlik tələbat obyektlərinin piyada əlçatanlığında olmasını və aşağı sürətli yol infrastrukturunun təşkilini özündə ehtiva etməklə sakinlərin və qonaqların şəhər daxilində hərəkətini asanlaşdıracaq.